Ukrayna Müdafiə Nazirliyi davam edən müharibədə Rusiya tərəfinin itkilərinin yenilənmiş siyasını təqdim edib. Bu barədə qurumun sosial şəbəkə hesabında paylaşım edilib. Qeyd olunub ki, döyüşlərin başladığı gündən bu yana Rusiya tərəfinin şəxsi heyəti arasında itkilər 20.900-ə çatıb. Gedən döyüşlərdə Rusiya ordusunun 815 tankı, 2087 zirehli döyüş maşını, 391 artilleriya sistemi, 136 reaktiv yaylım atəş sistemi, 67 hava hücum müdafiə sistemi, 171 təyyarəsi, 150 helikopteri, 1504 avtomobil texnikası, 8 kateri, 76 yanacaq sürtgü materialları çəni, 165 kəşfiyyat puası, 27 xüsusi texnikası, 4 əməliyyat taktiki raket kompleksi məhv edilib.